Hər kəsə salamlar. Bugün sizlərlə bir yerdə dərsimiz kvadrat və düzbucaqlının sahəsi olacaq. Yəni səhifə 124. Burada səhifə 123, 123-cü səhifə qalıb. Səhv eləmirəmsə bir neçə sinflərdə artıq bu dərslərə çatmışsınız. Və istədim ki, bu dərsə çatın və bundan sonra rahat-rahat ardıcıl olaraq çalışacağım ki, ardıcıl səhifələrə atım. Bir neçə yerdə dərsin bir səhifəsini izah edirəm və digər səhifəsi bəzən qalır. Ona görə də üzrlü hesab edin. Nəysə, indi burada bir neçə qayda, yəni bir neçə fiqurun sahəsi düsturu vardır. Gördüyünüz kimi burada düzbucaqlının sahəsi verilib. Enin uzunluğuna, hasilinə bərabərdir. Eni A ilə və yaxud da B ilə fərq etməz. Yəni dəyişənlərlə, yəni biz bilmirik də nədir. Onun yerinə hər hansı bir şey rəqəm verə bilər. A vurulsun B, kvadratda isə bütün tərəflər bərabər olduğuna görə burada da biz deyə bilərik ki, enini uzunluğuna vururuq. Amma deyə bilmirik, çünki bu kvadratın bütün tərəfləri bir-birinə bərabər olduğuna görə, yəni bütün tərəflər bərabər olduğuna görə burada sahə A vurulsun A ilə tapılır və yaxud da A kvadratı ilə tapılır, çünki A çünki kvadratın bütün tərəfləri bərabərdir. Və sahə vahidlərinə gəlincə, sahə vahidləri millimetr kvadratından kilometr kvadratına kimi ola bilir. Yəni millimetr kvadratı, santimetr, desimetr, metr kvadratları və ar, hektar və kilometr kvadratları ilə göstərilə bilər. Bir sözlə siz belə yadınızda saxlayın ki, bütün bizim bir sözlə, yəni bütün uzunluq vahidlərinin üzərinə kvadrat əlavə edərək həmin uzunluq vahidlərinə sahə vahidlərini kimi əvəz edə bilərik. Yəni əslində belə bir qayda yoxdur, yəni loru dildə başa düşəsiz deyə deyirəm. Yəni bunları bilməniz vacibdir. Və burada verilib ki, 1 ar bərabərdir 100 metr kvadratı, 1 hektar bərabərdir 10.000 metr kvadratı, 1 hektar bərabərdir 100 ara. Yəni bunları əzbər bilməniz vacibdir. İndi isə keçək birinci tapşırığımıza. Elgünün yataq otağının sahəsi 24 metr kvadratıdır. Bu otaq hansı ölçülərdə ola bilər? Mümkün variantları natural ədədlərlə ifadə edin. Hansı ölçünün yataq otağı üçün daha münasib hesab edirsiniz? Fikirlərinizi yazın. Əvvəlcə S bərabərdir 2 düsturumuz var, vacib düsturlarımız. Yəni düzbucaqlı formasında ola bilər yataq otağı və yaxud da kvadrat. A vurulsun B, S bərabərdir A vurulsun A. A vurulsun A təbii ki ola bilməz. Çünki hansı iki eyni ədədi vurduğumuz zamanda düşünün ki 24 edər. O cür bir rəqəm yoxdur. Ancaq iki müxtəlif ədədi vurduğumuz zamanda vardır. Yəni burdan da bilirsiniz ki, görürük ki, onun yataq otağı kvadrat formasında ola bilməz. Çünki sahənə elə bir ədəd verib ki, o iki bayaq dediyim kimi eyni iki ədədi bir-birinə vurduğumuz zamanda 24 etmir. Yəni heç nəyin bir sözlə kvadratı 24 eləmir. İndi isə deməli düzbucaqlı formasındadır. Bu düstur siləyi bizə lazım olmayacaq. Yəni bu çalışma üçün. Bura yaza bilərik ki 6 vurulsun 4. O da bərabərdir 24. Bu da 24 verib elə sahəni. Və yaxud da 4 vurulsun 6. Yəni eni 6 ola bilər, uzunluğu 4. Bir də uzunluğu 4 ola bilər, eni 6. Nəysə, bu cür formada ola bilər və yaxud da 3 vurulsun 8 formasında 8-in 3-ə də ölçüləri, bu elgün yataq otağının ölçüləri bu formada ola bilər. İkinci tapşırığımıza keçək. Natiq
və atası 5 metr vurulsun 4 metr ölçülərindəki mətbəxlərinə döşəmək üçün metlaq seçirlər. Onlar 20 santimetr vurulsun 40 santimetr ölçülərində metlaqlardan nə qədər almalıdırlar? Metlaqların ölçüləri 10 santimetr vurulsun 20 santimetr olarsa, nə qədər almalı, nə qədər metlaq lazım olar? Məsələni şəkil çəkməklə həll edin. Bunu şəkil çəkməklə həll etməzdən qabaq əvvəlcə 5 metr vurulsun 4 metrdir. Deməli bunların mətbəxləri. Əvvəlcə baxaq 1 metr bunların metlağı da sonra santimetrləndir. Əvvəlcə biz mətbəximizin sahəsini tapaq. 5-i vuraq 4-ə bərabərdir 20. 20 metrdir. Amma metlaq santimetrləndir. Deməli, metri 1 metrimiz 100 santimetr olduğuna görə 20 metrimiz olacaq 2000 santimetr. Olacaq 2000 santimetr. Və bunların metlaqlarının ölçülərini tapaq. 20 vurulsun 40 idi. Bu da bərabərdir. Vuraq baxaq neçə eləyir. Eləyəcək 800 santimetr. Deməli, bir metlaqlarının, bir metlağının ölçüsü 800 santimetrdir. İndi isə 2000-i 800-ə bölək ki, baxaq görək 2000-in içərisində neçə dənə 800 var. Bölək baxaq. 2000-i 800-ə bölək. 2000-in içərisində 800 2 dəfə olacaq 1600 eləyir o da. Buradan da qalır 400 ki, burada 400-ün yanına bir sıfır da əlavə edib 4000 içərisində 800 5 dəfə də o da eləyir 2 tam onda 5. Bu da nə deməkdir? Yəni 2 tam onda bir bizdə kafelimiz 800 idi, mətbəximiz isə 2000 idi. Buna əsasən bunu yəni o ölçü nə qədər kafe lazım olduğunu, metlaq lazım olduğunu tapdıq. 2 tam onda 5 dəfə, yəni siz də deyəcəksiniz 2 tam onda 5 kafel ola bilər. Xeyr. 2 kafel və bir dənə də yarım kafel metlaq daha doğrusu lazım olacaqdır. Yəni əslində bu cür formada yaza bilərsiniz. 2000 bu 2000-i yadımızda saxlayaq. İndi 2000-i yenə də böləcəyik. Sonra orada onun 20-yə idi ölçüləri bir də. O olarsa deyir neçə metlaq lazım olar. Onu 20-yə vururuq. O da eləyir 200. İndi 2000 içərisində 200-ü axtaraq o da eləyəcək 10 dəfə şifahi yazdıq. İstərsə siz yazıb da baxa bilərsiniz. 10 kafel, digər variantımız olarsa 10 santimetrin 20 santimetre olarsa ölçülərimiz, onda isə 10 metlaq lazım olacaq. Şəkil çəkməklə də deyirsə, bu cür formada bir şəkil biraz əyri çəkdim. Şəkil çəkəcəksiniz. Qıraqlarına yazırsınız 5 metrin 4 metre və bizə 2 kafel lazım oldu. Kafellərimizin də ölçüsü bu boyda olar elə. Belə çəkək. Bu cür formada biraz bunu elə çəkək ki, 3 kafel olma, 3 metlaq olmasın. Bu cür formada digər variant üçün isə 10 kafel lazımdır. Bu böyük hissəni mətbəximizdir bu. Bunu 10 hissəyə bölməliyik. Gördüyünüz kimi bu digər variant üçün də bu formada şəklimizi çəkirik. İndi isə keçək 3-cü tapşırığa. Verilən ardıcıllıqla damalı dəftərdə fiqur çəkin. Alınan fiqurun perimetrini vahid parçalarla sahəsini kvadrat vahidlərlə ifadə edin. 5 vahid sağa, 8 vahid aşağı, 3 vahid sola, 5 vahid yuxarı, 2 vahid sola, 3 vahid yuxarı deyir.
Bu bizdə dama yox olmadığı üçün yoxdur da. Siz bunu yəni 5 vahid sağa deyir. Siz hər halda sağ və solu bildiyinizə görə də 5 vahid sağa deyir. Belə bir dama ilə ölçəcəksiniz də 1 2 3 4 5 5 vahid sağa, 8 vahid aşağı, 1 2 3 4 5 bu cür formada ölçəcəksiniz. Yəni bunu bu cür formada deyir, kvadrat vahidlərlə. Sonra məsələn bizdə axırda alınır ki, bu cür fiqur məsələn deyirəm, sahəsini tapmaq üçün 5-in 4-ə fiqur alınır. Yəni deyir ki, bu baxırsınız 5 vahid aşağı yuxarı deyir, alınır bu cür fiqur. Və bunun bu tərəfi 5, bu tərəfi də 4-dür. Sahəsini yəni 5 santimetr deyil, 5 kvadratdır. Yuxarısı isə 4 kvadratdır. 5-i 4-ə vurursunuz, deməli bu 20 kvadrat vahiddir. Perimetrini tapmaq üçün də bu hissəsi də 5-dir, bu hissəsi də 4 olduğuna görə 2 dənə 5 və 2 dənə 4-ü toplayırsınız, o cür formada hesablayacaqsınız. Onu da yenə də siz vahid parçalarla ifadə eləyəcəksiniz. Yəni bunun da perimetri olacaq 18 deyə bilərik bunun da perimetri üçün. Bunun ikinci variantı da var. Onu da bu formada eləyəcəksiniz. Yəni məndə damalı dəftər yoxdur. Ona görə eləyə bilmirəm. Verilən ölçülərə görə rəngli hissənin sahəsini tapın. Verilən hissələrə görə həmin hissəni tapaq. Əvvəlcə rəngli hissəni tapın deyir. Tapaq. Gördüyünüz kimi o şəkildə hər künc verilib və orta hissələr verib. Künclərə verib, küncdə kvadrat formalı, düzbucaqlı formalı kiçik-kiçik yerlər qalır ki, onları da ayrıca hesablamağımızı tələb eləyir şəkil özü. Hər tərəfdə də o cür formalı bərabər ölçüdədir də hamısı da. 2-nin 3-ə o cür formada 4 dənə yəni hissəcik əmələ gəlir. Gördüyünüz kimi burada biraz qatışıq şəklimiz biraz çətindir. Çətin deyil əslində. Bayaq dediyim kimi tapılmır. Burada əvvəlcə biz orada boş verilən hissəni sahəsini tapaq. Sonra isə böyük çərçivənin, böyük rəngli hissəni demir amma, bütün böyük hissənin sahəsini tapaq və böyük düzbucaqlının sahəsindən kiçiyin sahəsini çıxaq. Ona görə də əvvəlcə bunu silək. Əvvəlcə orada kiçik düzbucaqlımız, yəni rəngsiz hissəmizi tapırıq. O da eləyəcək ki 240 metr. 240 metr bu deməli bizim kiçik dairəmizin sahəsidir. Və ondan sonra qıraq hissələri gördüyünüz kimi o tam verməyib. Bir enini verib 12 metr bir balaca hissəni. O da aiddir rəngsiz hissəyə. O bütün hissəni tapmaq üçün orada qıraqlarda 2 metr 2 metr verib. 12 metrin üzərinə 2 metr 2 metri 2 dənə 2 metri daha doğrusu üzərinə gəlirik. O da eləyir ki 16 metr. Deməli bunun eni 16'dır. Buraya yazaq 16. 16 vurulsun, sonra digər tərəfdə olacaq, ona görə vurulsun yazsın. Sonra yuxarıda verilib ki 20 metr və aşağıda həmin verilməyən hissələrə 3 2 dənə 3 metr verib. Yəni rəngsiz hissədən qırağa çıxanda görürsüz də o böyüdüm biraz. Orada qırağa çıxanda 3 metr 3 metr verib aşağıda. O 2 dənə 3 metr də 20 metrin üzərinə əlavə eləyirik və eləyir 26 metr. Beləliklə böyük düzbucaqlının biz sahəsini tapmış oluruq, ölçülərini daha doğrusu. Böyük düzbucaqlı dediyimiz zamanda bunun hamısını deyirəm mən. Yəni orada rəngli hissəni demirəm. Beləliklə biz onun tam hamısını tapmış oluruq. Və bunu vuraq və baxaq neçə eləyir.
Gördüyünüz kimi böyük düzbucaqlının da sahəsi 416 metrdir. İndi isə 416 metrdən çıxırıq 240 metri. Və beləliklə alınan cavab bizim necə deyim, rəngli hissəmizin sahəsi hesab olunur. Bu da eləyir ki 176 metr. İkinci variantı da var. Onu da mənə elə gəlir ki özünüz yaza bilərsiz. İndi isə keçək 5-ci tapşırığımıza. Ölçüləri 4 metr vurulsun, 5 metr. Burada yarımçıq qaldı. 4 metr vurulsun, 5 metr olan otaqdakı əşyaların ölçüləri aşağıdakı kimidir. Şkaf 0,5 metr vurulsun 1,2 metr, çarpayı 1,4 vurulsun 0,8, masa 0,8 metr vurulsun 0,5 metr. Bu otaqda nə qədər boş sahə var? Sinif otağınızda əşyaların tutduğu sahəni müəyyən edin. Sinif otağınızdakını bilmirəm. Yəni hər hansı öz sinif var, onu özünüz üçün hesablayarsınız. Əsas odur ki, məsələmizdəkini hesablayaq. Hər birinin ayrılıqda öz sahəsini tapaq. Şkafa verib 0,5 vurulsun, 1,2, 1,2. Bunu da vuraq. Vurduğumuz zaman da eləyəcək 60. Burada da deyir ki, 2 dənədən virgül ayırın. Burada gördüyünüz kimi bütün mən artıq hesabladığım şkafın, çarpayının və masanın öz tutduqları sahələri, yəni ölçüləri verilib, biz də sahəsini tapdıq. Şkafda olacaq 0,6 metr, çarpayda olacaq 1,2, 1,12 metr. Digəri isə masadaydı. Masada isə 0,4 metr olacaqdır. Bunların hamısını bir-bir toplayaq. Digər səhifəmizə keçək. Toplayaq. 1,2 üstə gəlsin 0,6 üstə gəlsin 0,4. Bax, neçə eləyir? 2,2 metr eləyir. Bu otağın sahəsi nə qədər idi? 4 metrin 5 metrə idi. Bu da bu sahəsi də deməli 20 metrdir. Ölçülərinə uyğun olaraq tapdıq. 20-dən də çıxırıq bu əşyaların ümumi tutduğu yeri. Buna çıxdığımız zaman da 17,8 metr alınır ki, bu da otağımızda boş yer hesab olunur. Yəni 17,8 metr otağımızda boş yer qalmışdır. Bu formada yazmış oluruq. Burada axırıncı tapşırığımız qalıb. Bu da qruplarla işlədir. Qrup üzvləri kağız tərəflərinin uzunluğu 1 santimetr, 10 santimetr və 20 santimetr olan deyir, 1 santimetr, 10 santimetr və 20 santimetr olan kvadratlar kəsin və kvadratları ölçməklə partanın, masanın, kitabın, dəftərin və s. deyir, üst üzünün sahəsini tapırlar. Yəni tapın deyir də qruplara üçün əmr olaraq deyir. Sahəni bu kvadrat faillərlə ifadə edən cədvəl hazırlayın. Yəni məsələn, partamız 1 santimetrlik kvadratla ölçdüyümüz zaman da 6 kvadrata bərabərdir sahəsi. Yəni 3, məsələn 2-nin 3-ədir, onun uzunluğu 3-dür, eni 2-dir. Kitabınızın 1 santimetrlik kvadratla ölçdüyünüz zaman da bu qədər gəlir. Sonra 2-ni vurursunuz 3-ə 6, bu da eləyir 6 kvadrat santimetr. 6 kvadrat santimetr edir. Yəni bu formada, yəni siz o sizdən asılıdır. Bu elə 3-cü tapşırığa oxşayır, deyirdi 5 vahid sağa, 8 vahid aşağı. Burada damalardan istifadə eləyin deyirdi. Burada da elə kvadratlar kəsin deyir. Yəni bunu da gördüyünüz kimi elə burada bizim eləyə bilməyəcəyimiz bir dərsdir. Yəni dərsdir deyəndə tapşırıqdır. Ona görə də bunu artıq özünüz eləyə bilərsiniz məncə bu qədər tapşırıqdan sonra. Videomu bəyənmisinizsə like qoymağı unutmayın və kanalıma dəstək olmaq üçün abunə ol butonuna
tıklamağı unutmayın. Bu qədər yüksəlmişik, yəni 305 abunəçiyə çatmışıq artıq. Buna görə də sizə təşəkkür edirəm və videomu burada sonlandırıram. Digər videolarımızda görüşərik. Sağ olun.